Salam əziz müəllimlər, hörmətli həmkarlar, dəyərli dostlar, əziz hörmətli, çox dəyərli təhsil işçiləri, hörmətli poeziya, şeir sevərlər, dəyərli həmvətənlər. Bildiyiniz kimi sabah 15 sentyabr Respublikamızda bilik günüdür. Sizləri 2023-2024-cü təhsil ili və bilik günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizə işlərinizdə uğurlar, həyatınızda can sağlığı və gələcək fəaliyyətinizdə yeni-yeni müvəffəqiyyətlər arzu edirəm. Əziz dostlar, hörmətli müəllimlər, dəyərli təhsil işçiləri, çox dəyərli həmvətənlər, poeziya, şeir sevərlər. Bu tədris ili münasibəti ilə müəllimlərimizin, təhsil işçilərimizin şaninə, şərəfinə yazdığım bir şeiri sizlərə təqdim etmək istəyirəm. Əziz müəllimlərimizin, hörmətli həmkarların şaninə, şərəfinə yazdığım, ərmağan etdiyim bu şeir belə adlanır, Günəşdir müəllim. Şairdir elm öyrədən, hər mətləbi qandıran, əməlləri peyğəmbəri andıran, qaranlıq yolları işıqlandıran, aləmə nur saçan günəşdir müəllim. Biliyi dağ boyda, qəlbi dənizdir. Vicdanı saf, amalı pak, təmizdir. Bu ad özü müqəddəsdir, əzizdir, aləmə nur saçan günəşdir müəllim. Müdrik olar, şərişlərə qarışmaz. Nadana baş qoşmaz, yalan danışmaz. Haqsızlıqla, cəhalətlə barışmaz, aləmə nur saçan günəşdir müəllim. Şair, yaz ürəkdə sözün qalmasın, açan səş saralmasın, solmasın, heç bir şagird qoy müəllimsiz olmasın, aləmə nur saçan günəşdir müəllim. Müəllim bir çiçəkdir, saralmaz, solmaz. Öyrətmək həvəsi tükənməz, dolmaz. Müəllimsiz, heç kimsə sənətkar olmaz. Aləmə nur saçan, günəşdir müəllim. Çağır sən hər kəsi, soyadla, adla. Müəllim söyləmə, gəl, sən zarafatla. Oynama bu gözəl şərəfli adla. Aləmə nur saçan, günəşdir müəllim. Elmi dilənənin sərvəti olmaz. Müəllimin dananın hörməti olmaz. Müəllimsiz təhsilin qiyməti olmaz. Aləmə nur saçan günəşdir müəllim. Elmin xəzinəsi bilik dağıdır. Bağbandır, sinifi meyvə bağıdır. Barı uşaqların uğurlarıdır. Aləmə nur saçan günəşdir müəllim. Ümidi, arzusu, duası bəlli. Onda hər məsəlin var asan həlli, həmişə şagirdə verər təsəlli, aləmə nur saçan günəşdir müəllim. Şam tək yanar, o da bizdən yanadı, əsik olmaz üstümüzdən qanadı, bir hamidi bizə ata, anadı, aləmə nur saçan günəşdir müəllim. Zərdabidir, Hüseyn Cavid cəlildir, Abbas Səhəd, Əhməd Cavad, Cəmildir. Məmməd Araz, Səməd Vurğun, Xəlildir. Aləmə nur saçan, günəşdir müəllim. Füzulidir, Nizamidir, Qabildir. Xaqanidir, Nəsimidir, Cabirdir. Şəhriyardır, Bəxtiyardır, Sabirdir. Aləmə nur saçan, günəşdir müəllim. O rəssamdır, mühəndisdir, həkimdir. O alimdir, bəstəkardır, hakimdir. O şairdir, filosofdur, hər kimdir. Aləmə nur saçan, günəşdir müəllim. Bilikdə dərya ol, zəkada dərin. Qədrin bil məktəbdə keçən günlərin. Saxla hörmətini müəllimlərin. Aləmə nur saçan, günəşdir müəllim. Tükənməz zirvədə dağların qarı, güllü baxçaların, bağların barı,
Məllimdir bəşərin, varlığın varı, aləmə nur saçan günəşdir məllim. Yollarına çöksə duman, çöksə sən, illər ötüb saçlarına düşsədən, ömrün boyu bu dünyada bil ki sən, aləmə nur saçan günəşdir məllim. Şagird anlar ustadının dilindən, tələbə dərs alar müəllimindən, müəllimin adı düşməz dilindən, aləmə nur saçan günəşdir müəllim. Xoş avazı tarçamandı, sazdı bil, bilgimizə layiq qiymət yazdı bil, ən şərəfli rütbə versən azdı bil, aləmə nur saçan günəşdir müəllim. Hər uşağı öz dilində dindirər, elm adlı köhlən atam indirər, ulduzları göydən yerə indirər, aləmə nur saçan günəşdir müəllim. Bildiyin öyrədər böyük həvəslə, nə vaxtlara düşsən müəllimi səslə, müəllimi səhv salma sən qeyri kəslə, aləmə nur saçan günəşdir müəllim. Yaxşı müəllim öz işində ustadır, daşır o çox fərəhlə bu adı, hər müəllimin var müəllimi ustadı, aləmə nur saçan günəşdir müəllim. Cahil insan xəstə, şikəst, əlildir, müəllimsiz elm öyrənən zəlildir, bu fakt ispat olunmuş bir dəlildir, aləmə nur saçan günəşdir müəllim. Fəlsəfədir şair yazan hər əsər, söz insanı qılınstan da pis kəsər, qısa söylə lap kəsədir, müxtəsər, aləmə nur saçan günəşdir müəllim. İlqar vermə xoş günləri sən bada, çoxu çatmaz bu rütbəyə bu ada, müəllimdən şərəfli ad yox dünyada, aləmə nur saçan günəşdir müəllim. Müəllimdən şərəfli ad yox dünyada, aləmə nur saçan günəşdir müəllim. Günəşdir. Dinlədiyiniz üçün çox təşəkkür edirəm. Əziz müəllimlər, hörmətli həmkarlar, dəyərli təhsil işçiləri, hörmətli poeziya, şiir sevərlər, kanalımızın çox dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da lütfən unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər və sizlərə can sağlığı və xoşbəxt gələcək diləyi ilə sağ salama, xoşça qalın.